Salam dəyərli izləyicilər, bugün sizlər üçün noxudlu, qeyməli plov hazırlayacağım. İşə 2 ədəd soğanı nazik lay-lay doğramaqla başlayıram. Soğanların üzərinə zeytun yağı əlavə edib qovururam. Siz zeytun yağını kərə yağı ilə də əvəz edə bilərsiniz. Soğanlar qovrulduqdan sonra başqa bir qaba boşaldıb, elə həmin bu tavada da qiyməmi qovururam. Mən bu plovda qiymə miqdarı ilə düyüm miqdarını bərabər tuturam. Yəni burada 1 kilo qiymədən istifadə edirəm və daha sonraki etaplarda da 1 kilo düyüdən istifadə edəcəm. Qiymələr rəngini dəyişdikdən sonra az əvvəl qovurduğum soğanı buraya əlavə edib qarışdırıram. Öncədən qaynatdığım 1 stəkan yarım noxudda qiymənin üzərinə əlavə edirəm. Zövqə görə duzunu, qara istiotunu vurub, tavanın qapağı bağlı vəziyyətdə van modda təqribi 10-15 dəqiqə arası bişirirəm. Qaynayan suyun içərisinə 2 xörək qaşığı duz və öncədən yuyub soyuq suda islatdığım düyünü əlavə edib qarışdırıram. Düyünün bişməyini əlimlə yoxlayıram. Əgər düyü əzilirsə, deməli artıq süzməyin vaxtıdır. Düyünü süzüb kənara qoyuram. Plovumun qazmağı üçün isə sadəcə 1 ədəd yumurta, duz və qaynatdığım düyüdən istifadə edəcəm. Bunları qarışdırıb hazır etdikdən sonra qazanın içərisinə az miqdarda kərə yağı əlavə edirəm və isidirəm. Daha sonra qazmağını əlavə edib qazan hər tərəfinə yayıram. Qazmaqdan sonra qazana qaynatdığım düyünün 1/3 hissəsini əlavə edirəm. Hazırladığım qiymə qarışımının da yarısını düyünün üzərindən yayıram. Daha sonra yenidən bir qat da düyüsünü yayacağım və yenə üzərinə qiymə qarışımını, son olaraq yenidən üzərinə düyünü və kərə yağını əlavə edəcəm. Qapağını dəsmalla büküb və modda dəmə qoyacağım. Yeri gəlmişkən, kimləri bu yeməyin Gəncə, kimləri Şuşa, kimləri isə Beyləqan mətbəxinə aid olduğunu deyir. Və siz ümumiyyətlə bu yeməyi hazırlamışsınız və yaxud da bu yeməyin hansı mətbəxə aid olduğunu bilirsiniz. Bilənlər komentlərdə mənimlə paylaşmağı unutmasınlar. Bu yeməyin hansı bölgəyə aid olduğunu dəqiq bilməsəm də, ancaq dadının çox gözəl olduğunu əminliklə deyə bilərəm. Hazırlayıb yiyəcək olan hər bir kəsə indidən nuş olsun deyirəm. Sağ olun, salamat qalın. Əsas odur ki, özünüzə yaxşı baxın.